Jurnalist Həbib Müntəzir dünən Yasama rayonunda yaşanan hadisə ilə bağlı ilginc məlumat paylaşıb. Özünün Facebook səhifəsində paylaşım edən Müntəzir bildirib ki, dünən vətəndaşın paltar geyinməsin, elə bu vəziyyətdə aparın əmrini verən polis kapitanı Şəhriyar Hüseynovdur. Jurnalistin bildirdiyinə görə Şəhriyar Hüseynov Ağcabədin icra başçısı Rafil Hüseynovun oğludur. Qaynatası isə Suraxan rayon icra başçısı Əziz Əzizovdur. Qeyd edək ki, məlumatı Həbib Müntəzir özünün Facebook səhifəsində paylaşıb.